Kəlbəcər rayonunun Əsrik kəndi dağətəyi ərazidədir. 20-ci əsrin əvvəllərində rayonun ərazisində Böyük Əsrik və Kiçik Əsrik adlı iki kənd qeydə alınıb. Yerli əhalinin məlumatına görə yaşayış məntəqəsini keçmişdə Tovuz rayonunun Əsrik Cırdaxan kəndindən köçüb gələn 4 ailə salıb. Burada Qulubəyin yurdu, Qara Güney yurdu, Ağ Güney yurdu, Uzun Kalafa yurdu, Baş yurd, Puşdu yurd, Xatınoğlunun yurdu, Dükanlı yurd, Ağbulaq yurdu, Hacı Mahmudlu yurdu, Qoç Təpəli yurdu, Arpalar yurdu, Qaynar Bulaq yurdu, Alancıq Qaya yurdu, Aşağı yurd kimi yaylaqlar var. Bulaqlarından isə Soyuq Bulaq, Novlu Bulaq, Yarpızlı Bulaq, Sarı Bulaq, Qaynar Bulaq, Daş Bulaq, Böyük Qotur su, Turş su, Arıçılıq qayasından çıxan su, Neftli Bulaq, Əhəng Yanan Bulaq, Qaratel Bulağı, Şahnisə Bulağının adlarını çəkmək olar. Cəbrayıl rayonunun Hacı İsaqlı kəndi də Azərbaycanın qədim yurd yerlərindəndir. Dağlar qoynunda yerləşən bu kəndi də ermənilər işğal etdikləri digər Azərbaycan əraziləri kimi yerlə yeksan ediblər. 2020-ci il 19 oktyabrda Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad ediləndən sonra bu yurd yeri sakinlərinin qaydışını, düzlərində uşaqların səs-küyünü, yenidən canlanmasını, dirilməsini gözləyir.